Salam müəllimlər, hər birinizi xoş gördük. Bugünkü mövzumuz Kol Sərçə. MHM kitabı, səhifə 43. Aha, başlayırıq müəllimlər, 456 nömrəli məsələdən. İki kolda cəmi 21 sərçə var. Deməli, iki kolda 21 sərçə varsa, birinci kolda sərçələrin sayını işarə eləsək x-nə, onda ikinci kolda sərçələrin sayı olar 21 minus x. Bir, birinci koldan 3 sərçə uçub getdikdən sonra, deməli, bu x sərçədən 3-ü uçub gedir. Hər iki kolda bərabər sayda sərçə oldu. İkinci kolda sərçələrin sayı isə dəyişmədi. 21 minus x kimi qaldı. Deyir, bərabər sayda sərçələr oldu. Onda bərabərləşdiririk. X plus x bərabərdir 21 plus 3. 2x bərabərdir 24. X bərabərdir 12. Deməli, birinci kolda 12 sərçə var. İkinci kolda 21 minus 12 bərabərdir 9 sərçə. Bizdən soruşur ki, birinci kolda neçə sərçə var idi? Cavab oldu Y variantı 12. Aha, indi gedəyin digər məsələmizə baxaq. 457-yə. İki kolda cəmi 20 sərçə var. Yenə birinci kolda x sərçə, ikinci kolda isə 20 minus x sayda sərçə olsun. Deyir ki, ikinci koldan 4 sərçə uçub getdi. Bu dəfə birinci kolda sərçələrin sayı dəyişmir. İkinci kolda sərçələrdən 4-ü uçub gedir. 20 minus x-dan 4-ü uçub gedir. Yəni, minus 4 yazırıq. Deyir, birinci kolda ikincidən 3 dəfə çox sərçə oldu. Deməli, birinci kolda sərçələrin sayı çox olduğuna görə, bax, bu azı vurmalıyıq 3-ə, bərabər eləməliyik digərinə, çoxa. İndi bu tənliyimizi həll eləməliyik, müəllimlər. X bərabərdir. 3 vurulsun, 20-dən 4 çıxdıq, nə qaldı? 16. 16 minus x-ə. Deməli, yazdıq, x bərabərdir. 3-ü 16-ya 48 minus 3x. Tənliyimizdən x-i tapsaq, x plus 3x bərabərdir 48. 4x bərabərdir 48. X də bərabərdir 12-yə. Görə indi bizdən nə soruşur? Deyir ki, əvvəlcə ikinci kolda neçə sərçə var? Biz tapdığımız birinci koldu. İkinci kolu isə 20 minus x-dən işarə eləmişik. Onda x-in qiymətini yerinə yazsaq, 20-dən x-i, yəni 12-ni çıxsaq, alarıq 8. Deməli, ikinci kolda 8 sərçə var. Cavab oldu B variantı. Aha, indi baxalım 458 nömrəli məsələmizə. İki kolda cəmi 23 sərçə var. Birinci kolda x, ikinci kolda 23 minus x sayda sərçə olsun. İkinci koldan 3 sərçə uçub getdikdən sonra, deməli, bu 23 minus x-dən 3-ü də uçub gedir. Birinci kolda ikincidən 4 sərçə çox oldu. Birinci kolda ikinci koldan 4 sərçə çox oldu. Deməli, burada bu birinci kolda çox sərçə olduğuna görə bunları bərabərləşdirmək üçün ikinci kolda sərçələrin üzərinə bu 4-ü əlavə eləməliyik. Deməli, x-ləri yenə yıxsaq bir tərəfə, bərabərdir 27-dən 3 çıxsaq, 27-dən 3 çıxanda qalacaq 24. 2x bərabərdir 24, x bərabərdir 12. Görək bizdən nə soruşur? Əvvəlcə ikinci kolda neçə sərçə var idi? Deməli, biz x-lə işarə eləmişik, birinci kolda sərçələrin sayı. İkinci kol isə 23 minus x-dir. X-in qiymətini yerinə yazsaq, 23-dən 12-ni çıxsaq, bərabər olacaq 11-ə. Cavab oldu B variantı, yəni ikinci kolda 11 sərçə var idi. Aha, getdik 459 nömrəli məsələmizə. Deyir ki, müəllimlər, iki sinifdə 20 nəfər var. Yenə birinci sinifdə şagirdlərin sayı x, ikinci sinifdə şagirdlərin sayı 20 minus x olar. Birinci sinifdən ikinci sinifə 2 nəfər də keçdi. Deməli, birinci sinifdə şagirdlərin sayı 2 nəfər azaldı, ikinci sinifdə şagirdlərin sayı 2 nəfər artdı. Çünki buradan çıxdı, bu sinifə daxil oldu. Və bərabər sayda şagird oldu. Deməli, bu ifadələr biri-birinə bərabərdir. Yenə x-ləri bir tərəfə yığsaq,
bərabərdir. 22-dən 2 üstünə 2 gəlsə 24. 2 x-imiz 24-dürsə, onda x-imiz də 12-yə bərabərdir. Deyir, əvvəlcə birinci sinifdə neçə şagird var idi? X ilə işarə eləmişik. Deməli, aldığımız cavab birinci sinifdə şagirdlərin sayıdır. Cavab oldu Y variantı. 12. İndi baxırıq 460 nömrəli məsələmizə. Müəllimlər, xatırladıram ki, bizim ödənişli dərslərimiz var. Qoşulmaq istəyən, bax, bu nömrə ilə əlaqə saxlaya bilər. 55, 440, 63, 11. Hazırlıq həm qrup şəklində, həm də fərdi keçilir. Deməli, baxırıq. 460 nömrəli məsələmizə. Yenə gəldi 2 kolda olan sərçələrin sayı. Deməli, birinci kolda x, ikinci kolda 24 minus x sayda sərçə var. Birinci koldan 2 sərçə uçub ikinciyə qondu. Deməli, buradan ikisi uçdu, gəldi qondu ikinciyə. 24 minus x-in üstünə 2 sərçə əlavə olundu. Bundan sonra hər iki kolda bərabər sayda sərçə oldu. Bərabərləşdirdik. Deməli, oldu x plus x bərabərdir 28, x də bərabərdir 14. Deyir, əvvəlcə hər kolda neçə sərçə var idi? Deməli, birinci kolda 14 sərçə, ikinci kolda isə 24 minus 14 bərabərdir 10 sərçə oldu. Cavabımız oldu B variantı 14 və 10. Aha, indi gedirik 461 nömrəli məsələmizə. 2 yeşdə cəmi 75 kilogram meyvə var. Yenə birinci yeşdə x olsun, onda digərində 75 minus x kilogram meyvə olar. Birinci yeşdən 10 kilogram götürüb ikinci yeşəyə qoysaq. Deməli, buradan 10 kilogram azalır, burada 10 kilogram artır. Üstünə gəldi 10. İkinci yeşdə birinci yeşdən 2 dəfə çox alma oldu. Deməli, ikinci yeşdə alma 2 dəfə çox olduğuna görə bu azı vurmalıyıq 2-yə, bərabər eləməliyik çoxa, yəni ikinci yeşdə almanın kütləsinə. Vurub açsaq, 2x minus 20 bərabərdir 85 minus x-ə. 3x bərabərdir 105, x bərabərdir 35. Deməli, birinci yeşikdə 35 kilogram, ikinci yeşiyiz əgər soğuşursa, hər ikisini soğuşur. 75-dən də 35-i çıxsaq, qalacaq 40. Deməli, birində 35, digərində 40 kilogram alma var. Cavabımız oldu D variantı. 35 və 40. İndi müəllimlər, keçəyin 462 nömrəli məsələmizə. 462. 3 rəfdə birlikdə 100 kitab var. Deməli, müəllimlər, bu dəfə bizdə artıq 3-dür. Rəflərin sayı 3-dür. Birinci rəf, ikinci rəf, üçüncü rəf. Deyir ki, birlikdə 100 kitab var. Üçüncü rəfə 5 kitab da qoyduqdan sonra bütün rəflərdə bərabər sayda kitab oldu. Deməli, birincidə x, ikincidə x. Üçüncüyə 5 kitab qoyandan sonra bərabər olubsa, onda əvvəlcə x minus 5 sayda kitab olub. Və bunların cəmi deyir 100-ə bərabərdir. X plus x plus x minus 5 bərabərdir 100. 3x bərabərdir 105, x də bərabərdir 35-ə. Bizdən nə soruşur? Əvvəlcə 3-cü rəfdə neçə kitab var idi? 3-cü rəfimizdə x minus 5-dirsə, x-in qiymətini yerinə yazsaq, 35-dən 5-i çıxsaq, alarıq 30. Deməli, əvvəlcə 3-cü rəfdə 30 kitab var idi. İndi baxalım 463 nömrəli məsələmizə. İki qardaşın cəmi 70 manat pulu var. Deməli, birinci qardaşın olsun x, ikinci qardaşın olar 70 minus x manat pulu. Böyük qardaş kiçik qardaşa 10 manat versə, deməli, böyük qardaş kiçik qardaşa 10 manat versə, burada x-dən 10-u çıxırıq, 70 minus x-in üstünə. Onu əlavə edirik. Deməli, bu böyük qardaş olsun, bu da kiçik qardaş olsun. Buna böyük yazaq. Buna da kiçik. Deyir ki,
10 manat verirsə, pulu kiçik kardeşin pulundan 4 manat çox olur. Deməli, kiçik kardeşdən 4 manat çoxdursa büyük kardeşin pulu, onda bu azın üstünə, yəni kiçik kardeşin pulun üzərinə 4 gəlsə, bərabər eləyərik büyük kardeşinin puluna. X-lər yenə yığsaq bir tərəfə, bərabərdir. 70 ilə 10, 80, bu da 4, 84, üstünə də 10 gəlsə, 94. 2x bərabər oldu 94-də. X də bərabər oldu 47-yə. Bizdən nə soruşur? Əvvəlcə böyük qardaşın nə qədər pulu var idi? Deməli, əvvəlcə böyük qardaşın 47 manat pulu var idi. Cavabımız oldu Y variantı 47. Aha, indi keçirik 464 nömrəli məsələmizə. 2 qutuda cəmi 30 karandaş var. Yenə birinci qutuda karandaşların sayı x, ikinci qutuda karandaşların sayı 30 minus x olsun. Birinci qutudan 3 karandaş tullandı. X'dan çıxdı 3'ü. Və 2 karandaş ikinci qutuya qoydu. Yenə ikisi götürüldü, amma gətirib bu dəfə ikinciyə qoyuldu. 3'ü tullanır kənara, amma ikisi gətirilib ikinci qutuya qoyulur. Və birinci qutuda ikincidən 2 dəfə çox karandaş oldu. Deməli, bu birinci qutudur, bu da ikinci qutu. 2 dəfə çoxdur, onda bu az olanı vurmalıyıq 2'yə. Bərabər olsun çoxa, yəni birinci qutudakı karandaşların sayına. Deməli, oldu x minus 5 bərabərdir. 2 vurulsun 32 minus x-ə. X minus 5 bərabərdir 64 minus x-ə. 2x. Ha, ikini vurduq x-ə 2x. X 2x oldu 3x. Bərabərdir 69-a. X də bərabərdir 23-ə. Demir, əvvəlcə birinci qutuda nə qədər karandaş var idi? Deməli, birinci qutunu işarə eləmişik ki, x-lə. Onda birinci qutuda 23 karandaş var. Cavab oldu C variantı. Aha, indi keçəyin 465 nömrəli məsələmizi. 2 kolda cəmi 18 sərçə var. Deməli, birində x-dirsə, digərində 18 minus x sayda sərçə var. Birinci koldan 2 sərçə uçub getdi. Yəni, buradan 2 sərçə azaldı. Bundan sonra ikinci koldan 1 sərçə birinci kola qondu. Deməli, buradan 1 sərçə gəldi qondu birinci kola. Buradan isə 1 vahid azaldı. Yəni, 1 sərçə uçdu. Bərabər sayda sərçələr oldu. Deyil, bundan sonra bərabər sayda sərçələr oldu hər kolda. Deməli, x plus x bərabərdir 18-dən 1, 17, 17-nin üstünə 2, 19, 1-in çıxsaq 18. 2x bərabərdir 18-ə, x də bərabər oldu 9-a. İndi bizə nə deyir? Əvvəlcə hər kolda neçə sərçə var idi. Deməli, x-i tapdıq 9, 18-dən də 9-u çıxsaq, qalacaq 9. Deməli, hər kolda 9 dənə sərçə var idi. İndi keçək 466 nömrəli məsələmizə. Uzunluqları cəmi 6 metr 40 santimetr olan 2 taxtadan birincidən 60 santimetr kəsib ikinciyə birləşdirdilər. Deməli, 6 metr 40 santimetr birinci çevrə santimetrə 6 metr 40 santimiz bərabərdir 640 santimetrə. Çünki 1 metrimiz 100 santimetrdir. Onda 6 metr 40 santimetrimiz bərabərdir 640 santimetrə. Deməli, birində x santimetr, digərində 640 çıxaq x santimetr var. Aha, taxta parçalarıdır bunlar. Deyir ki, birincidən 60 santimetr kəsib, x-dən 60-ı çıxıblar, gətirib bu 640 minus x, yəni ikinci taxtanın üzərinə əlavə ediblər bu 60-ı. Və hər iki taxtdan uzunluqları bərabər oldu. Bərabərləşdirdik. Oldu x plus x bərabərdir. 640 ilə 60, 700, bu da 60. Oldu 760. 2x bərabər oldu 760-a. X-imiz də bərabər oldu 380-ə. 380 santimetr. Bizdən nəyə soruşur? İkinci taxtdan uzunluğu. 640-dan da çıxırıq 380-i. 640-dan çıxdıq 380-i olacaq 260.
İndi bunu da 260 santimetre de metre çevirsə olacaq 2 metr 60 santimetre. Cevabımız oldu B variantı. 2 metr 60 santimetre. A. İndi keçəyim müəllimlər 467 nömrəli məsələmizə. Deyir ki, iki həyətdə cəmi 16 uşaq oynayır. Deməli, birinci həyətdə x kız, digərində 16-x sayda uşaq var. Birinci həyətdən iki uşaq evə getdi. Yəni, x-dən çıxdıq içini. Və bundan sonra ikinci həyətdən, birinci həyətdə bir uşaq kesdi. Deməli, buradan bir uşaq gəldi bura, buradan bir uşaq azaldı. 16-x-dən də biri çıxdı. Yəni, keçdi birinciyə. Sonra hər iki həyətdə bərabər sayda uşaq oldu. Bunları bərabərləşdirdik. Gəlin, sadələşdirək. X minus 1 bərabərdir 15 minus x-ə. 2x bərabərdir 16, x də bərabər oldu 8-ə. İndi nə soruşur? Əvvəlcə hər həyətdə neçə uşaq var idi? Deməli, birində 8-dir. Burada da yerinə qoyanda 16-dan da 8-ə çıxdıq, oldu 8. Deməli, bərabər sayda hər ikisində uşaq var idi. Hər həyətdə 8 uşaq var idi. İndi keçirik 468 nömrəli məsələmizə. 3 ədədin cəmi 50-dir. Böyük ədədi 3 vaxt azaldıb. Deməli, 3 ədəddir. Birinci 3 ədədin cəmi 50-dir. Böyük ədədi 3 vaxt azaldıb. Deməli, əvvəlcə 3 vaxt azaltmamışdan əvvəl olmuşdu x plus 3. Ortancı ədədi 1 vaxt azaldıb. Əvvəlcə olmuşdu x plus 1. Kiçik ədədi 5 vaxt artırsaq. Əvvəlcə olub x minus 5, ədədlər bərabər olur. Onların da cəmi neçədir? 50-yə bərabərdir. Deməli, yazdıq, birinci, yəni x plus 3, üstünə gəlirik, ikinci, yəni x plus 1, üstünə gəlirik, x minus 5, yəni üçüncü ədəd. Cəm bərabər olur 50-yə. İndi bu ədədləri toplasaq, x oldu 3x. 3 ilə 1, 4, plus 4, minus 5 oldu. Minus 1 bərabərdir 50-yə. 3x bərabərdir 51-ə, x də bərabərdir 17-yə. Nə deyir indi bizə? Deyir, əvvəlcə böyük ədədlə kiçik ədədin cəmi neçə idi? Deməli, ədədlərdən biri x-in qiymətini yerinə qoyub ədədə tapaq. X plus 3 bərabərdir 17 plus 3. Bərabərdir 20. Deməli, ədədlərdən biri 20-yə bərabərdir. İkinci ədədimiz x plus 1 bərabərdir 17 plus 1 bərabərdir 18. Bu bizim ikinci ədədimiz. Üçüncü ədədimiz x minus 5 bərabərdir 17 minus 5 bərabərdir 12. İndi deyir ki, böyük ədədlə kiçik ədədin cəmi neçə idi? Böyük ədəd neçədir? 20. Kiçik ədəd neçədir? 12. Toplasaq, 20 ilə 12-ni bərabər olar 32-yə. Deməli, cavabımız oldu D variantı. 32. Aha, indi keçəyin 469 nömrəli məsələmizə. 3 kolda cəmi 23 sərçə var. Birinci koldan 2 sərçə uçub getdi. İkinci koldan üçüncü kola 3 sərçə kesdi. Bundan sonra hər kolda bərabər sayda sərçə oldu. Deməli, birinci koldan 2 sərçə uçub gedibsə, onda əvvəlcə olub x plus 2. İkinci koldan üçüncü kola 3 sərçə keçib. Deməli, burada olub əvvəlcə x plus 3, burada da olub x minus 3. Çünki buradan uçub gəlib bura, ondan sonra bərabərləşib. Və bunların cəmi deyir, axırda bərabər oldu. Və bunların cəmi 23-ə bərabərdir. Bunları toplayıb, bərabər edirik 23-ə. Gəlin, bunları dəyməyək, tənliyi altda yazaq, çünki bizdən soruşulacaq böyükmü və yaxud da kiçikmi qarışdırmayaq. Plus x plus 3, plus x minus 3. x, bunların cəmi 23-dürsə, 3x, 2 ilə 3, 3 mənfi 3, bunlar getdi. Qaldı plus 2. Bu da bərabərdir 23 minus 2-yə. 3x bərabərdir 21. X də bərabərdir 7-yə.
İndi bizdən nə soruşur? Bizdən soruşur ki, əvvəlcə ikinci kolda neçə sərçə var idi? İkisi tapışıq 7. Bu birinci koldu, bu ikinci koldu, bu da üçüncü koldu. Aha, üçüncü kolda x plus 3 sayda sərçə varsa, onda 7 plus 3 bərabərdir. 10 sərçə olacaq. Cavabımız olacaq. Y variantı 10. Aha, indi gedirik 470 nömrəli məsələmizə. Aha, 470. Qatarın 3 vaqonunda 110 sərnişin var. Stansiyada 1-ci vaqondan 5 nəfər düşdü. 2-ci vaqondan 10 nəfər 3-cü vaqona keçdi. Sonda bütün vaqonlarda bərabər sayda sərnişin oldu. Əvvəlcə 2-ci vaqonda neçə sərnişin var idi? Deməli, müəllimlər, 5 nəfər düşübsə, onda əvvəlcə olub x plus 5. 2-ci vaqondan 10 nəfər 3-cüyə keçibsə, onda burada olub x plus 10, 3-cüdə olub x minus 10. Bərabər sayda olub deyil sonda. X plus 5 üstünə gəlmişik x plus 10-u, üstünə gəlmişik x minus 10-u, bərabər olub neçəyə? 110-a. Topladıq 3 x, x-lərimizin sayı 3-dür. 3 x, 15, onlar getdi. Bərabər oldu 110 minus 5-ə. 3 x bərabərdir 105-ə. X bərabərdir 35-ə. İndi bizdən nə soruşur? Əvvəlcə ikinci vaqonda. İkinci vaqon nə ilə işarələmişik? X plus 10 ilə. X plus 10-da x-in 35 qiymətini yerinə yazsaq, 35 plus 10 bərabər olacaq 45-ə. Deməli, əvvəlcə ikinci vaqonda 45 sərnişin var idi. Aha, getdi indi 471 nömrəli məsələmizə. 3 kolda cəmi 17 sərçə var. 1-ci koldan 1 sərçə uçub getdi. Və 3-cü koldan 3 sərçə 2-ci kola keçdi. Bundan sonra 2-ci və 3-cü kollarda bərabər, 1-ci kolda isə onlardan 2 dəfə çox sərçə oldu. Əvvəlcə hər kolda neçə sərçə var idi? Deməli, 1-ci koldan 1 sərçə uçub gedibsə, əvvəlcə olub x plus 1 sayda sərçə. 3-cü koldan 3 sərçə 2-ci kola keçdi. Deməli, burada oldu x 3-cü koldan 3 sərçə 2-ci kola keçdi. Deməli, burada əvvəlcə x minus 3 idi, burada da x plus 3 idi. Bundan sonra 2-ci və 3-cü kollarda bərabər, 1-ci kolda isə onlardan 2 dəfə çox sərçə oldu. Deməli, biz işarələməmizi bu qaydada apardıq və bundan sonra bunların cəmi bərabər oldu 17-yə. 17-yə. Yazdıq x plus 1, x minus 3, x plus 3. Topladıq, bərabər elədik 17-yə. Oldu 3 x plus 1 bərabərdir 17, 3 x bərabərdir 16, x-imiz axı bölünmədi. Biz tənliyi burada yəqin ki, səhv qurduq. X plus 1, x minus 3, x plus 3. 3-cü koldan 3 sərsə 2-ci kola keçdi və bundan sonra 2-ci və 3-cü kollarda bərabər 1-ci kolda isə onlardan 2 dəfə çox sərçə oldu. Deməli, burada olub 2 vurulsun x plus 1. Bunu 2 götürsək, 2 götürsək, oldu 2x plus 2. Onda gəlin tənliyimizi düzəldək. 2x plus 2 plus 2x bərabərdir 17-yə. 4x-imiz bərabərdir 15-ə. Axı, yenə bölünmədi. Burada nəsə qarşıqlıq var, müəllimlər. Bu qalsın. Burada nəsə cavabımız doğru alınmadı. Bu qalsın. Bölünmədi. Çünki ədədimiz 15-ə bölünmədi. 15 ədədimiz 4-ə bölünmədi.
Gedək 472 nömrəli məsələmizə. 3 vaqonda cəmi 90 sərnişin var. Birinci vaqondan ikinci vaqona 3 sərnişin. Deməli, 3 vaqonda cəmi 90 sərnişin varsa, birinci vaqondan ikinci vaqona 3 sərnişin keçib. Deməli, birinci burada olub x plus 3. İkinci, aha, burada olub x minus 3. İkinci vaqondan üçüncü vaqona 5 sərnişin keçib. Deməli, buradan da əvvəlcə 5 olub, burada da olub x minus 5. Bərabər sayda sərnişin olubsa, x plus 3 plus x plus 2, çünki mənfi 3 müsbət 5 müsbət 2 elədi, plus x minus 5 bərabərdir 90-a. Deməli, oldu müsbət 3, müsbət 2, müsbət 5, mənfi 5-lə getdi, qaldı. 3x bərabərdir 90-a, x də bərabər oldu 30-a. Əvvəlcə, hər vaqonda neçə sərnişin var idi? Deməli, 30-un üstünə 3 gəldi. Birində var 33. 30-dan 3-ü çıxdıq, 27 üstünə 5 gəldi. 32. 30-dan da 5 çıxdıq, 25. Cavabımız oldu 33, 32, 25. Cavab oldu A variantı. Baxdıq 473 nömrəli məsələmizə. 3 kolda 23 sərçə var. Birinci koldan 4 sərçə ikinci kola qondu. Və üçüncü koldan 2 sərçə uçub getdi. Bundan sonra bütün kollarda sərçələrin sayı bərabər oldu. Deməli, müəllimlər, birinci koldan 4 sərçə ikinci kola gedibsə, əvvəlcə burada var idi x plus 4. Burada var idi x minus 4. Deyir, üçüncü koldan 2 sərçə uçub getdi. Üçüncü koldan. Onda əvvəlcə olub x plus 2. Bundan sonra ikinci kola qondu, aha, üçüncü koldan 2 sərçə uçub getdi. Bundan sonra bütün kollarda sərçələrin sayı bərabər oldu və bunları toplayıb biz bərabər eləməliyik 23-ə. X plus 4, birinci plus ikinci, yəni x minus 4, plus üçüncü, yəni x plus 2 bərabərdir 23-ə. 3x plus 2 bərabərdir 23-ə. 3x bərabərdir 21-ə, x də bərabərdir 7-yə. Görək, indi bizdən nə soruşur? Əvvəlcə birinci kolda neçə sərçə var idi? Birinci kolda işarə eləmişik x plus 4-nə. Deməli, 7-in də üstünə 4-ü gələndə bərabər olacaq 11-ə. Cavab oldu C variantı, 11. İndi keçirik axırıncı məsələmizə. 2 kolda 17 sərçə var. Deməli, 2 kolda 17 sərçə varsa, birinci koldan 2 sərçə uçub getdi və